Ermənistanda Konstitusiya Məhkəməsinin sədri Rafael Tomasyanla baş nazir Nikol Paşinyan arasında münaqişə daha da dərinləşib. Belə ki, hakim siyasi qüvvənin bütün cəhdlərinə baxmayaraq, vəzifədən getməkdən imtina edən Tomasyan müqavimət göstərir, Paşinyan isə onu həbs etməyə çalışır. Ermənistan rəhbərliyi Tomasyanın həbsini onların Konstitusiya Məhkəməsinin digər üzvlərinə təzyiq göstərməyə və məhkəmə üzvlərini istefaya məcbur etməyə imkan verəcəyinə əmindir. Məlumata görə hətta Paşinyan xüsusi istintaq xidmətinin rəhbəri heyətini çağırıb, onun göstərişlərini həyata keçirməyi və Tomasyanın işini bitirməyi, o cümlədən qanunsuzluqlardan qorxmamağa tapşırıb. Bununla belə Paşinyan sosial şəbəkədəki hesabında onun ünvanına bir sıra aşağılayıcı fikirlər də səsləndirib. O iddia edib ki, Tomasyan ona yaltaqlanıb və onun bu hərəkəti güya onu təəccübləndirib. Daha sonra Paşinyan qeyd edir ki, qeydlər aparmalı oldum, amma qələm tapa bilmədim. Tomasyan qələm axtardığımı görüb, mənə elit bir qızıl qələm təklif edir. Paşinyan deyir ki, Tomasyan ona verdiyi qızıl qələmi geri götürmək istəmir. Bir sözlə, bu qələm sədaqət qarantı olaraq qaldı və hər dəfə o qələmi geri almaqdan imtina etdi. Mən başa düşdüm ki, Konstitusiya Məhkəməsi sədri vəzifəsində tutan şəxs bununla legitimlik qazanmaq istəyir. Bir qələmin qiymətini bildikdən sonra şoka düşdüm. Bütün hallarda Paşinyan bununla Konstitusiya Məhkəməsinin sədrindən rüşvət aldığını etiraf edir. Daha dəqiq desək, bunu etiraf etmək məcburiyyətində qalır. Belə ki, Paşinyan hər vasitə ilə Tomasyanı sıxışdırsa da, əslində onun özünün qanunsuzluğu ortadadır. Sözü gedən məsələ ilə bağlı fikirlərini başqa xəbərlə bölüşən Azərbaycan Milli İstiqlal Partiyasının baş katibi Arzuxan Əlizadənin fikrincə, Paşinyanın əsas hədəfində Konstitusiya Məhkəməsi sədrinin olması təsadüfi deyil. Məsələ ondadır ki, Ermənistanda Konstitusiya Məhkəməsinin sədri Rafael Tomasyan Serj Sarkisyanın prezidentliyi dövründə bu vəzifəyə gəlib. Bu da Paşinyanın maraqlarına heç uyğun deyil. Paşinyan istəyir ki, hakimiyyətin bütün qollarında, o cümlədən məhkəmələrin başında ona yaxın adamlar olsun. Onun Tomasyana olan intriqələrinin kökündə də məhz bu amil dayanır. Səlahiyyəti imkan vermir ki, Ermənistanda Konstitusiya Məhkəməsi sədrinin vəzifəsindən azad etsin. Ona görə də intriqələr vasitəsilə onu oyundan kənar vəziyyətdə saxlamağa çalışır və Paşinyan hesab edir ki, müstəqil məhkəmə onun üçün təhlükəli bir institutdur. İstənilən halda Paşinyanın məlum addımı Tomasyandan rüşvət alması anlamına gəlir. Hərçənd ki, Paşinyan müxtəlif vasitələrlə bunu maskalamağa çalışır.